Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyiciləri. Mən Maqsud Mahmudov, həmşəkimizin qarşınızdayım. Yenə başlayıb tuta-tut. Bugün də Səlim Müslümov getdi. İlham Əliyev, vallahi deyəcəyəm, sabah yenə deyəcək ki, Maqsud yenə başladı yaltaqlanmağa da. Aa, bunları niyə vəzifəyə qoyurdu ki, korrupsiyonları indi də tutasam? Bunları niyə 20 il, 15 il, 22 il, 30 il nazir postunda, departament sədri postunda, mən nə bilim, bütün məmur postunda qoyurdu ki, bunlar niyə dağıtsınlar, bütün pullarını kaçat eləsinlər dünyanın hər yerinə, yoluq qalanına su tutsunlar, 5-6 il geyib yatsınlar, dala qayıtsınlar. Səhv deyirəm. Hey, hamam, hamam içində. O bir varaya gün olaraq 7 doğulda. Köhnə hamam içində. Dəvədən ləhliyə ilə köhnə hamam içində. Bax, bu mahnı sizə aiddir. Sürən gün çıxdınız Astefədə, yumruğunuzu yenə vururdunuz. Kamaləddin Heydarov. O biri var ya, papa canım, mən bilməz. Anladın onun? Zahal Azangi, Azangir deyil o. Zahal, ona Azal Cahangir, yəni Cahangir qaldı onun adı. Ona, səhv eləmirəmsə, Milli Bankın böyük o taxtabaş elmənin istəmə, barmağı belə eləyirdin. Barmağı belə eləməməlisən. Onların hamısını tutub içəri qoymalısan. Çünki onların o sərvətləri, milyonları, hamısı bizim bu xalqın puludur. Çünki bizim bu yazıq, zavallı Azərbaycan xalqının puludur. Uşaq puluya həsrət qalıb, bar-bar bağırırlar. Bar-bar bağırırlar ailələr ki, uşaq pulunu ver İlham Əliyev. Bir milli məclis sayan o 125 üçündən, dördündən sonra şərəfsizlərin qərar versinlər. Bax, Səlim Müslümov kimləri, Ramiz Mehdiyev kimləri, eləcə də bugünkü gün bütün məmurların xalqın pulunu dağıdandan sonra əlbəttə büdcədə pul yoxdur uşaq pulu verməyə. Mən bundan bugün danışmaq istəmirəm. Azərbaycanın hər bir bölgəsinə qurban olun. Hər bir orada qalan millətlərinə, xalqlarına qurban olun. Talışına da, ləzgisinə də, avarına da, rusuna da, yahudisinə də, gəncəlisinə də, naxçıvanlısına da, dağlısına da. Çünki kimliklərimizdə hamımızda Azərbaycanlı yazılır. Çünki 2-ci Qarabağ savaşında gördük ki, orada yox idi, haralısan. Hamımız Qarabağ Azərbaycanlı deyib vuruşurduq. Bu haralısanı Azərbaycana gətirən Allah evi yıxsın. Mənim bugünkü çıxışım, bəli, mən elə belə demədim ki, Azərbaycanın bütün regionlarını, balaca kvadrat metri yox, santimetrini ərazisinə qurban olum. Mən dağlıyam, mən dağlılığımla da həmişə fəxr eləmişəm. Hamı bilir ki, Siyəzəndir, Dəvətçidir, Xızır ayağındır, Sumqayıtdir. Ən çox dağlılarımızın məskunlaşdığı yerdir. Necə olur bu? Siyəzən blok verdi, nədir? Oranın böyüyü Ələskarov Elxan, şərəfsiz. Qayıdım, çünki Siyəzənlər, siz heç kimsiz, sizi bilirsən, neyinəyərəm. Vəxt onun qardaşı Eyşən, Zəfəran Depo, Aptiklər Birliyi Deponun böyüdü. Çünki siz heç kimsiz, bilirsən, sizi neyinəyərəm. Neyinəyə bilərlər, ha? Ha, cındır, neyinəyə bilərsən? Həmin bu didiyin, siz heç kimsiz, istəyir Siyəzənindən, Şavranından, Dəvətçisindən, Xılısından, Sumqayıtından nə qədər dağlı balaları şəhid oldu, nə qədər qazi oldu, nə qədər də bugünkü gün cəhbə bölgəsindədir. Cəmi şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin, valideynlərinin qabağında baş əyirəm, qazilərimizə də Allah şəfa versin, cəmi hamısına, cındır. Sən belə qudurmusan ki, deyirsən, siz heç kimsiniz. Bütün Azərbaycan xalqı, hamısı qeyrətçil xalqdır. Dağlılarda olan qeyrətin 0,00%-də 1% sən və sənin dalında diyanan, hə, başladıq söhbətə. O deputatda olaydı. Ola bilməz. Kamaləddin Qafarov. Sən Azərbaycan Onkologiya Mərkəzinin direktor mavinisən. Bir nəqətdə deputat seçilmişsən. Xala və oğlanlara küçüklər var, özün başda olmağının. Şərəfsiz sən ola bilərsən, xalan oğlanları ola bilər. Necə Siyəzən blogerdə cəmaatı təhqir eləyir. Qayıdıb deyir, siz heç kimsiniz Siyəzənlilər. Cındır. Bu da öyə sənkidir. Maket kimi qoymuşsan ora xalan oğlunu. Yəni, belə qudurmuşsunuz. Əsən Naxçıvanlıdır. Bütün Naxçıvanlara qurbu olan orada gözəl qardaşlar var. Səni kimi və xalan oğlu kimi şərəfsizlər, hamımız Naxçıvana ləkəsiz. 1976-cı ildə Naxçıvanda böyüyüb boya çatmışsan, səhv eləmirəmsə,
Sonra gəlmisən, İqtisad Universitetini qutarmısan, maliyyə və krediti. Mənə gülməli gəlir. A millət, sizə qurban olum. Ayaq atın belində gəzən İlham Əliyev. Bu işə qoyanda bax da, gətirib onkologiyaya. Neçə illərdir onkologiya mərkəzin direktor mavinidir. Neçə illərdir bu Milli Məclisdə, Medisina Komissiyasının üzvüdür bu. Bunda ali təhsil varmı, həkimliyə ali təhsili? Gətirib ora qoymuşsunuz, hə İlham Əliyev. İndi də deyəsən, yığışdırın özünüzü. Bu nə bilir, onkoloji nədir, onkologiya xəstəsi nədir? Bu nə bilirsin, yazıq onkologlar gedirlər, bu dərmanları 1-10 qiymətə alırlar. Bu, bugünkü gün pul saymaqdan başqa heç nəyi bilə bilməz. Və harınlayıb ki, bunun xalası oğlanları, orada siyəzənləri, mənim dağlarım, hamıza qurbu oğlum təhqir edib. Bu şərəfsiz çıbo təhqir elədiyi adamlardan üzr istəməsə, vay onun halına. Bax, mən bunu demək istəyirəm. Gəl indi Kamaləddin Qafarov. Hamı bilir ki, seçkilər zamanı axrana ilə gəlirdin. İki maşın axrana qoymadılar sənə yaxınlaşmağa. Səni xalq seçib də, acındır. Səni xalq seçib də, niyə axrana ilə gəlirdin? Niyə qapıları onkoloji mərkəzdə bağladın? Bəli, bugünkü gün onkoloji mərkəzin direktoru, səhv eləmirəm ki, Cəmil Həsənov, Cəmil Əliyev. Cəmil Əliyev, savadlı adam. Nə olsun İlham Əliyevin dayısıdır? Onkologiyasına görə savadlı adamdır. Dayılığına görə mən bilmərəm nədir, nədir. Amma savadlı adamdır. Cəmil Əliyev onkologdur. O institutun rəhbəri, o mavini də bu qarırıb səni. Ola bunda bu necə olur? Onu da gətirin. Silesir apıra edək həkim xirruq. Xirruqu deyək Silesir, dəmirçi. Belə çıxırdı onda da. Bəlkə mən səfəm. Bəlkə mən yalan deyirəm. Bəlkə mən yenə təxribat yönümlü danışıram. Bəlkə yenə dedim İlham Əliyev Ağatın belində yenə çapırsam, yenə sənə kompliment, toy tərif edirəm, bəy dururam sənə. Yox, mən dedilərim həqiqətdir, ay əzləyicərim. Mən yaltaqlanmağa xoşlamıram, mən düzünü deyirəm. Çıxıb elə söyüncə Kamaləddini, papacanı, azal o Cahangiri girəni. Onu mu, elçindi sərhəd qoşunları, onu mu deyim, Elman Rüsanı tənqid edincə, səfi var. Davəl, ubrad bilin, vəsö. Həbs olunmalıdır. Yoxsa buraxırsan, işdən azad edirsən, bunlar pullarını kaçat edirlər hər bir yana, dünyanın hər bir yana. Otellər alırlar, evlər alırlar, villalar alırlar və ortada tutulan ürəyim ağradı. Çıxıb getdilər okyana, o tərəfə, bu tərəfə və Azərbaycan. Davay, arvideci, desvidani. Olmaz da belə şeydə. Həmin bu Kamaləddin Qafarovun şərəfsizin, deputatın da bu şərəfsizin, tüf sənin qeyrətin, sən mənim dağlılığımı təqdir eləmişsən, şərəfsiz, sən xalan olanları təqdir eləyib, bizimki çox getdi. Gəl sayaq bunun nələri var. Siyəcən Bloler, elə rakı yaradanın böyüyü sənsən. Əzizi toyuqlara iğnəni ximikatı vurursuz, şişdirirsiniz, cəmatda bədəninə gedir. Başlayaq. Milli Məclisin deputatı Səhiyyə Komitəsinin üzvü, narxozu qutaranın birisi. Əla, Azərmed, MMC və Azərmed şirkətlərinin sənayi. Kanon MMC, Kanonlar şirkətləri sənayi. Versal Palas Otel, Versal Palas MMC sənayi. Mən bir-bir deyirəm. Ruslan Az şirkəti, Ruslan Az şəbəkələr, ticaret şəbəkələri sənayi. Zəfəran Hospital sənin, Zəfəran bütün apteklər sistemi sənayi. İndidir görüm. Ağatın belində bu ara danıyan bizim Azərbaycanın prezidenti İlham Əliyev. Danlamaq lazımdır. Belə bunu kimi qarribsənir, Milli Məclisdə oturan rüşvətxollar həbs olunmalıdır. Bu, əgər bunun xalası olanları dəvətçi xalqını təhqir eləyirsə, mənim dağlılarımı təhqir eləyirsə, bir daha qurban olum Azərbaycanlıların hamısı, mən regionlara bölmürəm. Qurban olum Azərbaycanlıların, onlar mənim dağlılarımdır, mən dağlıyam. Onları bunun xalası olanları təhqir eləyirsə, burada oturmağa layiqdirmi? Bu, bugünkü gün 10 milyon Azərbaycan xalqının problemini həll eləyə bilərmi? Bu şərəfsiz bugünkü gün uşaq pulundan danışa bilərmi? Bu şərəfsiz bugünkü gün pensiyaların 65 yaşı yox, 60 yaşına qoy. Salınsın ki, bunun düzəltdiyi fabrikin toyuqları o qədər ximikat vurub ki, bütün cəmaat 70 yaşına gedib çıxa bilmir, dünyasını dəyişirlər. Bu şərəfsiz bizim Azərbaycan xalqının qayğısına qala bilərmi? Ağatın belində çapan İlham Əliyev. Səlim Müslümovu çıxartdın, hamı vaxtıkən söylürdü onu, gəl indiki nənəsi erməni Sahil Babayev ondan yaxşıdır mı? Bax, mənim sözüm bu. Birdən elə bilərsiniz ki, əzləyəcə, Maqsud Mahmudov deputatı
Mişeni alıb qətiyyən yox, səs yazısını qoya bilmirəm. 3 dənə şikayətçidir, şikayətçi. Qorxurlar ki, birdən bu onları nə seyirlər ona. Səs yazıları var məndə hamısının. Hansızda narahatçılıq olsa, zəng eləyin mənim nömrəmə, o adamların səs yazısını qoyum ki, necə həmin adamlar deyir, bizə kömək edə. Özümüzü də təhqir eləyir, nəslimizi də təhqir eləyir, hər bir şeyini təhqir eləyir. Mən indi buradan özümü tuturam həmin bu təhqir eləyənlərə. Dağlıyıq da. Tüpürüm o 10 il sürokdan. Təhqir elədi, götür külqabını vur başına, dağdı onu darmadan böyle başını. Bax onda deyərəm ki, sizə halaldır. Sağ olun əzizlər.